Mən sizə deyim ki, Səs qəzeti bugün Azərbaycan mətbuatında özünün xüsusi yeri olan, xüsusi yolu olan, xüsusi qarşısında qoyulduğu məqsədləri olan bir qəzetdir və ən mühüm hadisə də, ən dəyərli tərəfi də qəzetin ondan ibarətdir ki, bu qəzet ilk gündən öz tutduğu yolu davam edir və bundan sonra da düşünürəm davam etdirəcək. Çünki bu qəzetin tutduğu yol həmişə xalqın taleyi ilə, onun gələcəyi ilə, Azərbaycanın dövləti və dövlətçiliyi ilə bir bağlı olub. Bayaqları bir sual verdiniz, burada həm milli şuurun, həm də siyasi şuurun formalaşmasında bax, Səs qəzetinin özünün həmişə çox güclü mövqeyi olub və o mövqeni də Azərbaycanda böyük əksəriyyət dəstəkləyib. Bu nöqtəyi nəzərdən mən Səs qəzetinin Azərbaycan bugünkü mətbuatında çox mühüm mətbuat orqanlarından biri hesab edirəm. Düşünürəm ki, bu illər ərzində çox böyük yol keçib, çox böyük uğurlar və nailiyyətlər qazanıb və Azərbaycanın həm dövlətçiliyimizin, həm xalqımızın keçdiyi yolda onun belə bir qətiyyətli, ona arxain ola bilən bir tərəfdaşı kimi olmuşdur. Ona görə də mən bu yubiley münasibəti ilə Səs qəzetini, onun bütün əməkdaşlarını başda baş redaktor olmaqla, eyni zamanda onun bütün oxucularını da təbrik edirəm. Onların hamısına, bax bu yolda bir tərəfdə həm birlik, həm mütəşəkkillik, həm də yeni-yeni nailiyyətlər və uğurlar arzulayıram. Bizim yolumuz, Azərbaycanın yolu, həm Yeni Azərbaycan Partiyasının, həm də Səs qəzetinin yolu uğur, nailiyyətlər yoludur. Biz də bu yolla addımlayacağıq.